Çox sevindirici bir haldır ki, dünyada məşhurlaşan, dünyada geniş yayılmış, tətbiq olunan kök hüceyrə artıq Azərbaycandadır. Və ölkəmizdə bu müalicə bizim tərəfimizdən tətbiq edilir. Artıq insanların xarici ölkələrə bu müalicəyə görə müraciət etməyinə ehtiyac qalmır. Kök hüceyrə müalicəsi nədir? Kök hüceyrə ümumiyyətlə diferensiasiya olunmamış hüceyrədir, hansı ki digər toxumalara çevrilə bilir. Misal, qığırdaq zədələnməsi varsa, biz kök hüceyrələri qığırdağa köçürdüyümüz zaman orada onun bərpası gedir, sağalma gedir. Və yaxud da dəri zədələri var, dəridə hər hansı bir qüsurlar var, dəri köçürüldükdə dəridə yenilənmə, orada bərpa, sağalma gedir. Onurğa yırtıqlarında da çox böyük təcrübələr vardır kök hüceyrə ilə bağlı, hansı ki orada diskin qidalanması yaxşılaşır, bağlar güclənir və s. Və istərdim bunu hər kəslə paylaşım ki, insanlar kök hüceyrənin artıq bizim ölkədə də olduğunu bilsinlər və bundan ötürü başqa ölkələrə müraciət etməsinlər. Çünki kök hüceyrə kifayət qədər bahalı bir müalicədir və xarici ölkədə kifayət qədər çox vəsait tələb edir və bir çox insanlar buna görə gedib müalicə ala bilmirlər. Ölkəmizdə bunu tətbiq edən həkim mənə, hansı ki oynaq əzələ xəstəliklərində artıq regenerativ tibb üzrə 7 ildir fəaliyyət göstərirəm. Bununla bizim bir çox təcrübələrimiz vardır. Proloterapiya ilə kök hüceyrəni birləşdirərək daha geniş, daha gözəl nəticələr əldə etmək mümkündür. Bu, dünya təcrübəsində də vardır. Kök hüceyrə necə tətbiq edilir? Kök hüceyrə göbək ətrafından bir miqdar xüsusi şprislə yağ alınır. Həmin yağın laboratoriyada xüsusi şəraitdə işlənərək kök hüceyrələri ayrılır və ayrılmış kök hüceyrələr lazım olan nahiyəyə, zədələnmiş toxumaya inyeksiya edilir və yaxud da ki, müəyyən xəstəliklərdə vena daxili infuziya edilir. Kök hüceyrənin tətbiq sahəsi həddindən çox genişdir. Kök hüceyrə oynaq əzələ xəstəliklərində, onurğa xəstəliklərində, sinir sistemi xəstəliklərində, elə də dağınıq skleroz xəstələrində, miopatiyalarda, polineuropatiyalarda, Parkinson insultlarda, bir çox xəstəliklərdə, dəri xəstəliklərində, hansı ki dəri qüsurlarında və s. geniş tətbiq edilir. Bizim bir neçə xəstələrdən aldığımız nəticələri istərdim sizinlə paylaşam. Bir xəstəmizin hekayəsini sizinlə paylaşsa, Nazik xanımdan sizə danışa bilərəm. Hansı ki, yeriyə bilmirdi, köməklə yeriyərək gəlmişdi bizə. Diz artrozundan əziyyət çəkirdi və hər bir yerdə əməliyyat məsləhət görülmüşdü. Son çarə olaraq bizə müraciət etdi, çünki əməliyyat etdirmək istəmirdi, əməliyyatdan çox qorxurdu. Və biz Nazik xanıma diaqnoz 4-cü dərəcəli artroz və ön çarpaz bağın zədələnməsi, menisk yırtığı var idi. Ayaqda deformasiyalar vardı, qan artrozdur. Və Nazik xanıma biz kök hüceyrə müalicəsi tətbiq etdik. Bir ay sonra kontrola gəlmişdi və artıq özü sərbəst yeriyə bilirdi, ağrıları azalmışdı. Əvvəllər dizini açıb bükə bilmirdi, artıq dizini rahatlıqla açıb bükə bilirdi. Və hələ bu son deyil, 2 ay sonra bunun müalicə dövrü daha da sağalma gedəcəkdir. 3-cü ayda biz rentgen görüntüsü edəcəyik və bunu hər kəslə paylaşacağıq. 6-cı ayında ehtiyac olarsa, təkrar bir kök hüceyrə köçürməsi edə bilərik bu xəstəyə. Bugün bizə müraciət edən pasiyent hekayəsini istərdim sizinlə paylaşam. 32 yaşında İlham, hansı ki 26 yaşındandır xəstələnib, miopatiya xəstəliyinə əziyyət çəkir. Miopatiya xəstələrində əzələ zəifliyi olur və parez olduğuna görə xəstə yeriyə bilmir. Kök hüceyrəndən bu xəstələr, bir çox xəstələr fayda görə bilir və bir çox ölkələrdə müraciət etmiş, hansı ki tək çarəsinin kök hüceyrə ilə fayda görə biləcəyi haqqında məlumat verilmiş. Uzun illərdə gözləyirdi ki, Azərbaycanda da belə bir müalicə gətirilsin və eşidincə bizdə bu müalicə var, bizə müraciət etdi. İlhama bugün kök hüceyrə tətbiq etdik və 3 ay sonra nəticəsini hər kəslə paylaşacağıq.